sırf bizim balalarımız şehit düştü. Şehide kıymet yoktu. Taşkesen icra hakimiyeti hiç yana bakmır. Bir tane şehide aktaran yoktu ki bunun verdiğin şehitti. Bugün bir grup gazi ve şehid aileleri Müdafiye Nazirliyinin önüne toplaşarak aksiye geçirirler. Onlar vətən müharibəsində şəhid və qazi olan şəxslərə medalların düzgün verilmədiyini bildirir. Şəhid anası qeyd edir ki, onun oğlu Vəkilov Elməddin Nizami oğlu qəhrəmancasına döyüşüb və şəhid olub. Nəşi 8 ay qar altında qaldıqdan sonra tapılıb. Buna baxmayaraq, onun oğlu sadəcə vətən uğrunda medalı ilə təltif olunub. Ətraflı video sujeti izləyək. Mənim oğlum da şəhiddir. 8 ay Mirov dağında qarların altında qalıbdır. Biz buraya gələndə hərbi hissi, ay sağ ol, dedi ki, Vəkilov ölmədi, Nizami oğlu. Şəkili də burada var. Xəbərlər budur, canını yayın edib ki, vətən uğrunda belə cəsur döyüşçü olubdur, belə erməniliyi qırıbdır. İndi bizim uşağa bir dənə medal yazılıb. Nəyə görə mənim uşağımın 8 ay neydi dağlarda qalıbdır, bir dənə medal yazılıb. Nəyə görə? Ayıf bizim balalarımız şəhid düşdü. Şəhidə qiymət yoxdur. Taşkəsənin icra hakimiyyəti heç yana baxmır. Bir dənə şəhidi axtaran yoxdur ki, bunun valideyn şəhiddir.